Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Səidə Sultan son zamanlar artıq çəkilləri ilə müzakirə olunur. Big Az olay istinadən yazır ki, sənətçinin birdən-birə hədsiz kökəlməsi sosial şəbəkə istifadəçilərinin diqqətindən qaçmayıb. Onun yeni görünüşünü bəyənənlərlə yanaşı tənqid edənlər də olub. Kimisi Səidənin artıq çəkillərinin yaraşdığını düşünsə də, onun əvvəlki görünüşünün daha gözəl olduğunu bildirənlər də az deyil.